Hər il milyonlarla insan HIV infeksiyası nəticəsi olan qazanılmış immun çatışmazlığı sindromundan öz həyatını itirir. HIV yoluxanların təxminən yarısı 15-24 yaş arası gənclərdir. HIV öz qurbanlarını irqi, dini və milli məsuliyyətinə görə seçmir. Özünü və digərlərini bu qorxulu bəladan qorumaq üçün qorxma, qorun. Nə bilsə, barışı səbəb. Hab keine Angst, schütze dich. Nebēdies, pasargā sevi. Muskie frīka, broja beidzies. Nefēja, vidakazā. Ne bīsē, barži sevi. Hab keine Angst, schütze dich. Nebēdies, pasargā sevi.